Xalq artisti Nasbərə Dostəliyeva nəvəsi Tamirlanla fotolarını paylaşıb. Müğənni uzun müddətdir görüşmədiyi nəvəsinin şəkillərinə bu sözləri yazıb. Allah heç bir bəndəsinə daşıya bilməyəcəyi dərdi verməz. Ya Rəbbim, şükür sənə. Övladlarımızı qoru. Allahım, sən böyüksən. Qeyd edək ki, Tamirlan Dostəliyevanın vəfat edən oğlu Əlinin övladıdır. Mərhum ölümündən bir neçə il əvvəl həyat yoldaşından ayrılmışdı. Tamirlan anası ilə birlikdə Moskvada yaşayır. Nasbərə açıqlamasında nəvəsini görə bilmədiyini deyib.